Sizin məkanın ən faydalı, ən ləzzətli saatını izləyirsiniz. Endokrinoloq Günel Şiriyeva faydalı saatda. Qalxanları bəzi problemlər heç bir simptomsuz belə gedə bilər. Həkimdən məsləhətlər. Hər kəsin ildə bir dəfə bir TSH hormonunu rutin olaraq yoxlatması lazımdır. Tutu Zeynalovadan eksklüziv çay. Bugün sizə şirniyyat istəyini Azaldan çay hazırlayacağım. Bugün 18-də ARB-də baş sponsor Zeytun Bağları, əsas sponsor Ice Med Klinikası, sponsor Badamlı.